6 yaşlı Şabran Taxtalar kənd sakini Leyla Əmirəslanova yeni dərs ilində təhsilə yeni məktəbdən başlayacaq. Ötən il hazırlıq sinfini köhnə binada başa vuran Leyla yeni məktəbi çox bəyəndiyini bildirir. Mən bu təzə məktəbimizi çox sevdim. Hər gün 5 almaq istəyirəm, rahat-rahat dərsimi işləmək istəyirəm. Şabran Taxtalarkən Ümumi Orta Məktəbində tikinti işləri artıq yekunlaşıb. Ümumi sahəsi 1160 kvadrat metr olan təhsil ocağında sinif otaqları ilə yanaşı, laboratoriya otağı, kompüter otağı, hərbi hazırlıq və fizika kabineti də tikilib. Təzə məktəbdə hər şey rahat olar bizim üçün. Biz çox sevinirik. Təzə məktəbin açılmağını səbirsizliklə gözləyirdik. Həm müəllimlərlə birlikdə uşaqların da sevinci çoxdur ki, təzə məktəbimiz açılacaq. İki mərtəbəli məktəbdə şagirdlərin keyfiyyətli təhsil alması üçün hər cür şərait yaradılıb. Tədris mərkəzində məktəblilərin təhlükəsizliyini təmin etmək məqsədi ilə istiyə və tüstüyə qarşı yanğın xəbərdarlıq sistemi də quraşdırılıb. Yeni tikilən binada 80 şagird təhsil ala biləcək. Məktəbin yeni tədris ili üçün artıq istifadəyə verilməsi nəzərdə tutulub, təmirdə son tamamlama işləri görülür artıq. Yəni sentyabrın 15-də artıq məktəb istifadəyə veriləcək. Yeni tədris ilində 9605 şagirdin təhsil alacağı Şabran rayonunda ümumilikdə 47 ümum təhsil ocağı var. Yeni tədris ili üçün təmirə ehtiyacı olan məktəblərdə cari təmir işləri görülüb. Rayonun Hacıqaraqaşlı və Xırdoymaq kəndlərində isə modul tipli yeni məktəb binalarının tikilməsi də planlaşdırılır. İlahə Məmmədova, Elmar Nəbiyev, Şabran.